What message would you share from this general conference to people around the world? İndi İngiliscə sual verdiniz. Mən İngilis dilin o qədər də yaxşı bilmirəm. Yəni, əvvəllər bilirdim, sonra yazımdan çıxıb. Halızı başa düşməsəm də, amma özüm üçün bir lori cavab verəcəm. Hər gecə mıxlayıram, gecələr səyəxləyirəm. Deyirəm ki, Qarabağ Azərbaycandır, ona canımız qurbandır. Türkiyə, Azərbaycan, bir də ki, Pakistan, çezdi Ermənistan. Qarabağ of Azərbaycan, yəni ki, Qarabağ Azərbaycandır. Bunun da tərcüməsi demək olar ki, yəni Paşinyan heyvandır. Bax, belə alınır, yəni lori dildə tərcümə edəndə. Saqqalımız balayandır. Bıs balayan sözündən bıyı götürüb yerinə yığı qoyanda elə sözün özü də bir candır.